Hoş gördük değerli izleyicilerim ve kanalımın qonaqları. Kanalıma hoş gelmişsiniz. Bugün ben istedim paxlava reseptini sizden paylaşım. Azizlerim, ev için paxlava pişiririm. İstedim sizden de paylaşım. Böyle, xəmiri için ne hazırlamışım? Apara düzeltmişim, en birinci. Aparaya ne gedir? Bir çay kaşığı maya, bir çay kaşığı şeker ve bir xörek kaşığı un. Tökürüm aparamızı. Maşallah aparamız da yaxşı gəlib. Hazırdır. Elim biraz zedelendiğine göre elimle yoğura bilmeyeceğim. İstedim robotta yoğurum. Böyle. Deməli 170 gram, 200 gram idi, 170 gram kaldı. Şey, apara düzeltmişim, sütdür. Böyle bir çay, deməli bu böyle armudu stəkanla ilıq sudur. 250 gram yağdır. Gram smetandır, xamadır. Xama 2% yarımlı, 2% yarımdır. Zəifdir smetan, qatıq da eləyə bilərsiniz. Belə 2 dənə də yumurtadır. Vanilimizi qatıb başlayırıq yoğurmağa. Belə əzizlərim, qalanı da əllə yoğururam. Yoğurduq, xəmirimizi duz atdıq. 5 stəkan yarım. Bax, belə bir stəkanla ələnmiş un qatdım. Yoğurdu, yoğuruldu xəmir. İndi mən bunu qoymuram mayalanmağa. İndi 15 dəqiqə dincəlsin. Başlayıram, deməli, kündələrə bölüb yayacağım. Belə əzizlərim, kündələdim. Deməli 12 dənə kündə böyük belə bir listim çundu. Belə bir lista. 2 yerdə pişirəcəm. 11 dənə də kündə bunu da bax belə yağlayıram boyuna. Bu 11 dənə 2 dənə deməli böyük burdadır. Deməli 9 nə qədərdir burada? 5, 9 dənə buradadır, 2 dənə də kündə. 9 dənə də buradadır, 11 dənə kündədən eləyirəm. 2 dənə böyük, 9 dənə də balaca. Belə, bunlar bura üçündür, bu böyük üçündür, bunlardır. İndi, deməli, böyüğünü birinci yayacağım, yağlı, sərəcəm. Sonra üstünü yağlayıb, ikinci balacağını sərəcəm. Ondan sonra, deməli, bir-bir yağlayıb, deməli, qozu tökəcəm arasına və mən də deməli hazırlamışam qozdur, yarım kilo qozdur, 400 gram da şəkərdir, bir xörək qaşığı da hildir, qarışdırmışam, hazır. İndi onu səpəcəm aralarına. Bu böyük yaymanı birinci yayıb səririk. Üstünü yağlayırıq. Sonra balacasından bir dənə səririk. Arasına heç nə vurmuruq ki pişəndə dibi yapışmasın. Qalanlarını da elə hamısını da bir-bir yayıb vuracaq. Belə yağladım bunu. İndi birincisine bax bunu saldırım. Böyle. Şimdi bunu da yağlayırım.
Böyle. Şimdi bunun üstünden koz dökeceğim. Böyle. Şimdi bunun axıra kimi yağlayacağım. Arasına şey, içlik vuracağım. Ta deməli bir dənə qalınca. Biri qalanda onu yağlayacağım. Ancaq şey arasına şey içlik vurmayacağım. Sonra üstündən də o böyük yaymanı yayı vuracağım. Belə əzizlərim, bax bunu yağladım, qurtardı. Axırıncı iki dənəni deməli şey eləməmişəm, arasına vurmamışam heç nə. İndi bunu aparıb qoyuram. Deməli duxovkaya, duxovkada 10 dəqiqədən sonra götürüb həmin bu qeyd elədiyim şeyləri, bunu mən oxluğu qoyub bıçaqla belə yer bəyir şey eləmişəm, fiqurlarını kəsmişəm. Mən də bir yarım saat, deməli bir 10 dəqiqədən sonra onu təzədən götürüb yerlərini açıb yenə də qoyacağım. Sonra arasına yağ vuracağım. Sonra da indi 2 stəkan yarım pesoku qazana töküb 1 stəkan deməli suyla deməli qaynadıram və soyuduram. Bu şey olana kimi şirəsi həll olsun. Belə fındıqlarını da qoydum, kəsdim. 10 dəqiqə qoydum duxovkaya. Oradan çıxartdım. Üstündən bıçaqla yenə təzədən getdim. Fındıqlarını qoydum. İndi yenə göndərirəm duxovkaya. Duxovkadan sonra deməli yenə də arada çıxaracağım. Yağ da vuracağım arasına. Sonra da çıxarandan sonra da şirəsini vuracağım. Şirəsi uca hazırdır. Bir deməli bir çimdik limon duzu atıb 2 stəkan şəkərə 1 stəkan su vurub qaynatmışam. İndi qoymuşam qırağa. Bunu çıxarandan sonra duxovkadan onu vuracağım. Əzizlərim, paxlavamız hazırdır. Siz də bişirin, yeyin, nuş olsun. Mən sizlə sağollaşıram. Abunə olun, like qoyun. Mən sizi çox sevirəm. Sağ olun, sağlıqla qalın.